Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunda magistral yola yaxın tam təmirli 4 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir, kürsülü qoşadaşla dikilib. Qazı suyu işığı var və daimidir. Hal-hazırda evdə də yaşayış var. 3 sotda inşa olunub. Həyəti genişdir, həyətində ağacı gül əkmək üçün torpa sahəsi saxlanılıb. Qiyməti 87 min manatdır. Real alıcılara indirim olunacaq. Evin yan və arxa hissəsində də keçmək mümkündür. Daxil olaq evə. Qeyd etdiyim kimi ev tam təmirlidir. Hal-hazırda evdə də yaşayış var. Evə daxil olarkən sol tərəfdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli də evdə qalacaq. Mətbəxin ölçüsü 3-ün 4-ədir. İstilik sistemi kombidi, polun üstünde laminat vurulub. Burası qonaq otağıdır. Qonaq otağı 6'nın 4'ədir. Qiymətin təkrar qeyd edim 87 min manatdır. Real alıcılara indirim olunacaq. Yataq otağının da ölçüsü 3,5'ın 4'ədir. Səliqəli həyət evidir. Bu yataq otağı 4'ün 4'ədir. Daxil oluruq növbəti yataq otağına. Bu yataq otağı da 4,5'ın 4'ədir. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub. Əlaqə sualınız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdarım.